Bugünlərin biz burada hamımız yığışmışıq. Azərbaycan Prezidenti yanında Gəncər Fondunun dəstəyi ilə, Azəri Gəncər Alyansının təşkilatçılığı ilə çox önəmli bir layihənin müzakirəsinə və yığışmışıq və bu layihə xarici təhsil alan və məzun olmuş gənclərimizin seçkəli fəal iştirakı ilə bağlıdır və hər birimiz bu layihə ilə bağlı bugünlərin bizim burada dəyərli qonaqlarımız var. Həm də layihənin fəal iştirakçıları vardır. Artıq indiyə kimi 3 dəfə görüşmüşük, istər dəyirmi masa formatında və böyük konferans formatında görüşlərimiz olur və bu günlərin biz burada debat şəklində müzakirə edəcəyik. Hazırda dəyərli qonaqlarımızı bir-bir təqdim etmək istəyərəm. Misalə xanım Gəncər Fondunun nümayəndəsi, mən ona ilk öncə söz vermək istərdim. Layihə haqqında fikrini bildirsin və açılış etsin. Təşəkkür edirəm. Leyla xanım, çox təşəkkür edirəm. Öncə layihəni belə deyək də, çox belə uğurlu formatda hazırladığımıza görə. Çünki artıq veriş başlamamışdan öncə gənclərlə çox səmimi bir münasibət yaratdıq, aura yaratdıq. Çox xoş oldu həqiqətən. Və mən özümdə belə biləyək də çox əhəmiyyətli hesab edirəm ki, Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondu haqqında qısaca da olsa bəzi məlumatları diqqətinə çatdırım həm izləyənlərin, həm də burada yerləşən gənclərimizin. Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondu 2011-ci 19 dekabr tarixində təsis edilmişdir və bu, Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramının tədbirdə planı həyata keçirilməsi əsasında 4.1.6-cı bəndinə əsasən təsis olunmuşdur. Və Gənclər Fondunun konsepsiyasından irəli gələrək fondumuz gənclər siyasəti ilə bağlı elm, təhsil, mədəniyyət və ümumiyyətlə də bütün sosial istiqamətlərə yönəlmiş fəaliyyətlərin stimullaşdırılmasını, o cümlədən də beynəlxalq layihələrin həyata keçirilməsini, eləcə də onların hazırlanmasını və onların reallaşdırılmasını qrant şəklində təmin edən qurum kimi fəaliyyət göstərir. Və Gənclər Fondunun qarşısında duran çox vacib və çox əhəmiyyətli vəzifələr vardır ki, onların bəzi bəndləri sindikasiya çatdırmaq istəyirəm. Bunlardan birincisi, dövlət və cəmiyyət üçün əhəmiyyət kəsb edən layihələrin dəstəklənməsi, gənclərin inkişafını təmin edən layihələrin işlənib hazırlanması və onların həyata keçirilməsi və gənclər təşkilatlarının inkişafı yolu ilə vətəndaş cəmiyyətinin inkişafı və beynəlxalq layihələrin hazırlanması və ümumiyyətlə ictimai təşəbbüskarlığın dəstəklənməsi. Və bu birinci bənddən irəli gələrək mən bu layihəyə toxunmaq istəyirəm ki, Azəri Gənclər Alyansının hazırladığı xarici təhsil alan gənclərin seçkilərdə fəallığının artırılması məsələsi məsələ birinci bəndə uyğun olaraq nəzər tutmaq olar. Çünki bu məsələ mən deyərdim ki, dövlətimiz və cəmiyyətimiz üçün həqiqətən çox önəmli bir məsələdir. Çünki nəzərə alsaq ki, bilirsiniz ki, Cənab Prezidentimiz 2006-cı ildə 2007-2015-ci illərdə Azərbaycan gəncinin xaricdə təhsil alması haqqında dövlət proqramı imzaladı və bu sərəncamdan irəli gələrək də orada nəzərə tutulmuşdu ki, 5000-dən yaxın Azərbaycan gənci dövlət xətti ilə xaricdə təhsil alacaq və səhv etmirəmsə artıq 2000-dən yuxarı gənc bu xətlə təhsil alıb, onların bəziləri hələ də orada təhsilini davam elətdirirlər, bəziləri vətənə dönüblər və bəziləri də xarici ölkələrdə hələ də fəaliyyətlərini davam etdirirlər. Və burada yerləşən gənclərimizdən də müxtəlif vəziyyətdə olan gənclər var ki, bəziləri bitirib gəliblər və bəziləri də hələ də təhsil alırlar. Və bunu orada olan rəqəmi göz önünə gətirərək, o 2000 gənci və 2000 yuxarı olan gənci və bilirik ki, bu təkcə gənclərimiz yalnız dövlət xətti ilə deyil, eləcə də müvafiq və müəyyən yollarla xaricdə təhsil alırlar. O zaman biz görərik həqiqətən böyük bir Azərbaycan ordusu, belə deyək, böyük bir Azərbaycan gəncinə ibarət olan intellektual bir ordu xaricdə müxtəlif ölkələrdə fəaliyyət göstərir. Bu təhsil qismində də olsa. Yəni o zaman belə bir məsələ gündəmə gəlir ki, bu gənclərin topluma qazandırılması. Yəqin ki, gənclərin bəlkə də iradla yanaşa bilərsiniz ki, intellektual savadlı gənc bəyən topluma yanaşılmış gənc və qazandırılmış gənc deyil. Təbii ki, bu belədir. Sadəcə olaraq, intellektli gənc belə olsa, savadlı gənc belə olsa, onun ictimai-siyasi fəallığını mütləq mənada təmin etmək lazımdır. Və gənci həmin ki, ictimai-siyasi həyata inteqrasiyasını fəallaşdırmaq lazımdır. Və bunu birbaşa təmin etmək üçün bəzi qurumların üzərindən çox önəmli bir vəzifə düşür.
Və gənclər yəqin ki, mənim fikrimlə razılaşar ki, bu prosesi xaricdə yaşayan və eləcə də təhsil alan gənclərlə həyata keçirmək daha çətindir. Nəyə görə? Çünki gənc gedir xaricdə təhsil almağa, tamamilə ayrı mühit, ayrı dil, ayrı adət-ənənə, ayrı dünya baxışı, tamamilə hər bir şey ayrıdır, mühit ayrıdır. Onun üçün gəncdə bir qədər, yəqin ki, bunu heç kəs gənclər bunu, belə deyək də, bu fikirlə razılaşacaqlar ki, bir qədər də olsa həmki cəmiyyətə adaptasiya olmaq üçün qopmalar olur və bir qədər uzaqlaşma olur. Bəzən də belə hətta o nəticədə, sonda alınacaq nəticədən belə yayılmalar olur. Onun üçün xaricdə, bəli, onun üçün xaricdə yerləşən, mən düşünürəm ki, bunu aradan qaldırmaq üçün, ümumiyyətlə bu məhalların azaldılması üçün xaricdə yerləşən səfirliklərimiz, həmin ölkədə fəaliyyət göstərən diplomatik nümayəndəliklərimiz, eləcə diasporamız üzərinə çox böyük bir məsuliyyətli iş düşür. Çünki həmin orada yerləşən səfirliyimiz, diplomatik nümayəndəliyimiz və eləcə diasporamız nümayəndəlikləri mütləq həmin ölkədə, öz ölkəsində təhsil alan gənci öz ətrafına çəkməlidir. Və gənclər Azərbaycan günləri ilə bağlı olsun, eləcə də digər günlərlə bağlı olsun, müxtəlif keçirilən tədbirlərdə yaxından iştirak etməlidir. Gənc artıq müəyyən qədər, bilirsiniz, həminki vaxtda gənclər biraz daxilən bir etimad oyanır ki, gənc düşünür ki, mənə etimad göstərilir və mən həqiqətən də vətənimə lazımlıyam və mən bundan sonra da, ölkəyə döndükdən sonra da bəzi ictimai siyasi proseslərdə yaxından iştirak etməliyəm. Gənc xaricdə təhsil aldı və yaxud da almadı. Ümumiyyətlə, ölkənin kənd hüdudlarından kənarda oldu və yaxud da olmadı. Hər bir gəncin, ümumiyyətlə, insanın üzərinə düşən bir vətəndaşlıq borcu vardır ki, məhz bunları dərk edən gənc, eləcə də aktual mövzu olan prezident seçkiləri və bilirsiniz ki, qarşıdan gəlir. Ümumiyyətlə, seçkilərdə onların fəallığını təmin etmək olar. Bunu üzərində tərk edə bilməyən şəxs təbii ki, o seçkilə fəallığını da heç bir zaman nümayiş etdirə bilməz. Tamamilə düzgün buyurdunuz, sizlə tamamilə razıyam. Çox sağ olun, Misalə xanım. Və bir neçə məsələyə dönmək istəyirəm dediyimizdən. Bilirsiniz ki, bizim layihə çərçivəsində elə xarici təhsil almış gənclərə xüsusi diqqət ayırmamızı səbəb budur. Çünki cənab prezidentimizin sərəncamı əsasında dövlət proqramı çox uğurla fəaliyyətə keçirilir, həyata keçirilir və bundan əlavə digər dövlət proqramları var. Eləcə də öz hesabları ilə xarici təhsil alan yüzlərlə gənclərimiz vardır və bu artır, bu bir tendensiyaya dönübdür və artır. Özü çox gözəl bir hadisədir, amma eyni anda da çox, belə deyək, tərəddüdlü məsələ ola bilər Azərbaycanda. Çünki bizim xarici təhsil almış gənclərimiz Azərbaycanın bilavasitə gələcəyidir. Onlar Azərbaycanın bilavasitə, belə deyək, ən üst və ən ali ziyalı qatını gələcəkdə tərkib hissəsi olacaq gənclərimizdir və bunun üçün dövlət tərəfindən xüsusi diqqət vardır. Bəyədir ki, aramızda oturan gənclərin demək olar ki, çoxu və həmçində bizim bu layihəyə qatılan 50-60 gənclərimiz qatılmışdır həm tədbirə. İstər millət vəkilləri ilə görüşlərdə, istər ekspertlərlə görüşdə bilmişlər ki, onların aldıqları təqaüd nəticəsində onlar ilk növbədə cənab prezidentimizə, dövlətimizə borcludurlar və bunu layiqincə, yəni Azərbaycanı təmsil etməyə layiqincə öz təhsil aldıqları ali universitetlərdə, eləcə də dünyanın ən inkişaf etmiş ölkələrində buna borcludurlar. Yəni mən özüm də Amerikada John Hopkins Universitetində təhsil almışam, Dövlət Neft Şirkətinin xəttidir, o da dövlət xətti hesab olunur və orada təhsil aldığımız müddətdə eyni anda da Azərbaycanın nəinki diaspora fəaliyyətində hər birimiz aktiv rol oynamışıq. Eləcə də Azərbaycanda gedən vətəndaş cəmiyyətinin inkişafı rolunda xüsusi rol olmalı. Burada oturan gənclərimizin hər biri də bu vətəndaş cəmiyyətinin başı istər orada təhsil aldıqları dönəmdə diaspora fəaliyyətimizlə bağlı ciddi işlər görmüşlər, istər də geri qayıdandan sonra burada müəyyən bir cəmiyyətimizin qüvvəsinə çevrilmişlər. Və mən onu qürurla demək istəyirəm ki, bu gözəl bir hadisədir. Lakin bizim gənclərimizin hər biri bu cür deyil. Əfsuslar olsun ki, bu bir problemdir və siz düz deyirsiniz, əfsuslar olsun ki, çoxu da gedəndə öz milli dəyərlərinə sadiq çıxmağı unudur və bu cür Azərbaycanımızın qüdrətini və inkişafını
yan qoyaraq, əfsus olsun ki, çoxu fərqli təhsil altına düşürlər və bu proseslərdə yaxından iştirak etmirlər. Və bildiyimiz kimi seçkilər çox önəmli bir məsələdir. Çünki seçkilər biz təkcə qarşımızdan gələn bizim seçkilərindən getmir. Əlbəttə o çox önəmli bir hadisədir hər birimizin həyatında. Çünki burada hər birimizin müqəddəratı, eləcə də dövlətimizin müqəddəratı təmin olunur və biz düzgün seçim eləməliyik. Və gördüyünüz kimi bizim bu layihənin şüarı da odur ki, sən özün də fəal ol və özün seç. Yəni sənin səsin sənin gələcəyindir deməkdir. Bundan başqa ikinci məsələ digər seçkilərdir. Yəni qarşımıza gələn millətvəkili parlament seçkilərində, ondan sonra bələdiyyə seçkilərində. Çünki bu gənclər artıq bişmiş, yetkin, xaricdə təhsil almış, eləcə dövlət qayğısı görmüş gənclərdir. Cəmiyyətimizin özəyidir, elə deyə qaymalıdır. Və bu gənclərlə mütəmadə olaraq iş görmək. Bu səbəbdən mən şəxsən öz adımdan və təşkilatımızın adından təşəkkür edirəm Gənclər Fonduna ki, bizə şərait yaratdılar, dəstəklədilər layihəmizi və mən sözü vermək istəyirəm bizim layihədə aktiv fəal iştirak etmiş gənclərdən danışsınlar və sözü bizim ASAIF, bildiyiniz kimi ASAIF də çox tanınmış və güclü bir qurumdur. Mən özüm Amerika təhsil aldığım müddətdə ASAIF-in Amerikada nümayəndəsi idim. Onun hazırda baş katibi Müsalı özü də Çində təhsil alıb. İlk öncə Leylə xanım sizə təşəkkürümü bildiririk. Bildiyiniz kimi bu layihədə ASAIF çox fəal oldu və ASAIF-in bütün üzvləri öz əllərindən gələni etməyə çalışdılar ki, layihə uğurla həyata keçsin. Burada yalnız bu layihənin uğuru sizin uğurunuzdur, bu Azərbaycan gəncinin uğurudur. Mən ilk öncə Vüsalə xanımın qeyd elədiyi bir iki məqama fikir bildirmək istərdim. Bugün Azərbaycanda dövlət proqramı 2007-2015-ci il dövlət proqramı çox uğurla həyata keçir və ildən ilə tələbələrin sayı artmaqdadır. Xüsusi qeyd etmək istərdim ki, dövlət proqramından əlavə bugünə qədər müxtəlif təqaüdlər vasitəsilə, Leylə xanımın təhsil aldığı SOKAR vasitəsilə, dövlət xətti vasitəsilə ikili anlaşma nəticəsində Türkiyə, Misir, Rusiya kimi ölkələrlə Azərbaycan təhsil naziri arasında mübadilə proqramları vardır və eyni zamanda xaricdən alınmış qrant hesabına və öz şəxsi hesablarına qədər. Ümumilikdə götürdükdə 20 mindən çox azərbaycanlı tələbə xaricdə təhsil alır və sevindirici haldır ki, bunun 10 mindən artığı artıq ASAIF-in üzvüdür və ASAIF-in üzvü olması artıq Azərbaycanın gələcəkli uğurunda bir fayda verici bir gəncliyə çevirmək deməkdir. Çünki ASAIF-in əsas məqsədi məhz Azərbaycan həqiqətlərini dünyaya çatdırılması, həmin xaricdə təhsil alan gənclərimizi dövlətçiliyə, dövlətimizə, xalqımıza bağlı gənclik kimi yetişməsinə, formalaşmasına çalışmaqdır. Bir az öncə qeyd olundu, təbii ki, hər bir xaricə gedən gənc düşdüyü mühitə görə hər hansı bir təsir altına düşə bilər. Lakin ASAIF-in missiyası məhz bundan ibarətdir ki, həmin gəncləri vətənimizə, torpağımıza, dövlətimizə qazandıra bilsin. Belə addımlardan birini xüsusi qeyd etmək istərdim ki, artıq son 2 ildə dövlət proqramından xaricə gedən hər bir tələbə ASAIF-in yay forumlarına qatılır və həmin tələbələr artıq xaricə getməmişdən əvvəl həmin gedəcəyi ölkədəki tələbələrlə tanış olurlar, həmin ölkədəki mühitlə tanış olurlar və hətta olur ki, həmin ölkədəki səfirliyin nümayəndələrlə biz kontaktlar qururuq ki, həmin tələbələr hər zaman dövlət qayğısını hiss eləsinlər. Əsas bu layihə haqqında fikrimi bildirmək istərdim. Layihə həqiqətən çox uğurlu bir layihədir və layihənin uğuru ondan ibarətdir ki, xaricdə təhsil alan hər bir gənc, bir az öncə qeyd olunduğu kimi, Azərbaycanın elit təbəqəsi demək olar. Təbii ki, ölkə daxilində təhsil alan gənclərimiz də vardır ki, bunlar da biz heç bir zaman aid etmirik. Lakin xüsusilə xaricdə təhsil alan gənc, dünyanın ən qabaqcı universitetində təhsil alan gəncin dünya görüşü, onun düşüncə tərzi tamamilə fərqli olur. Bu faktı hər zaman qeyd etmişik və həmin insanların Azərbaycanda gedən hadisələrə öz münasibət bildirməsi, Azərbaycanda baş verən siyasi prosesləri izləmələri çox vacib bir məsələdir. Çünki, baxın, bu günləri qarşıdan gələn prezident seçkiləri həmin gənclərin gələcəyi, Azərbaycanın gələcəyi deməkdir. Onlar gələcəkdə
Azərbaycanı necə görmək istəyirlərsə, məhz həmin qərar bu prezident seçkilərində veriləcəkdir, eləcə də digər seçkilərdə. Ona görə də fürsətdən istifadə edib bütün gənclərimizi qarşıdan gələn seçkilərdə fəal olmağa səsləyirik və özləri güvəndiklərə, insanlara səs versinlər. İnşallah dövlətimiz üçün xeyirli olur. İnşallah. Çox sağ olun. Mən indi sözü bizim aktivistlərimizdən biri olan Nəcibə xanıma vermək istəyirəm. Özü Moskvada təhsil alıb, hazırda Strateji Araşdırmalar Mərkəzində fəaliyyət göstərir. Buyurun, Nəcibə xanım. Mən də öz növbəmdə Azəri Gənclər Alyansını və Gənclər Fondunu həqiqətən çox uğurlu layihənin həyata keçirilməsi münasibətilə təbrik edirəm. Xaricdə təhsil alan və artıq məzun olmuş gənc kimi və həmin layihənin iştirakçısı kimi qeyd edə bilərəm ki, biz gənclərin vətəndaş cəmiyyətinin formalaşmasında və inkişafında böyük rolu var və vətəndaş cəmiyyəti və dövlət arasında münasibətlərin qurulmasında, ümumiyyətlə, müxtəlif layihələrin həyata keçirilməsində gənclərin aktivliyi, fəallığı yüksək qiymətləndirilir və seçki prosesi təbii ki, istisna deyil. Seçki qabağı təbliğat təşviqat kampaniyalarında da gənclərimizin xüsusi rolu var. Belə ki, hər bir azərbaycanlı gənc, ələxsus xaricdə təhsil alan, yaşayan azərbaycanlı gənc müəyyən mənada gənc səfir missiyasını həyata keçirir. Gənc səfir olaraq təbii ki, ilk növbədə öz xalqının, ölkəsinin milli maraqlarını, milli mənafəyini qorumalıdır. Və məhz bununla da əlaqədar artıq Sal qeyd etdiyi kimi, xarici təhsil alan gənclər elit təbəqə olaraq digər gənclər ətrafında toplaşdıra bilirlər və artıq müstəqil söz sahiblərinə çevirərək cəmiyyətin digər təbəqələrinə də müəyyən mənada müsbət təsir edə bilirlər və bu təsir həm də seçkilərə qatılmaqda özünü büruzə verə bilər. Sizin layihənizin əsas məqsədlərindən biri məhz bu elit gəncləri, xarici təhsil alan gəncləri, gənclərin biliklərindən səmərəli istifadə etmək və uğurlu təbliğat və təşviqat kampaniyasını aparmaq xarici ölkələrdə. Mən düşünürəm ki, siz bu layihə ilə həqiqətən də həmin məqsədlərə nail olmuşsunuz və mən inanıram ki, gəncdə də hər bir Azərbaycan gənci təhsil aldığı ölkədə, məzun olmuş ölkədə, diaspora fəaliyyətində məşğul olan azərbaycanlarımız ölkəmizdə gedən proseslərə biganə qalmayaraq digər azərbaycanlıları da öz ətrafında birləşdirə bilsinlər və bu cür uğurlu nəticələr əldə edəcəklər. Çox sağ olun. Çox təşəkkürlər, Nəcibə xanım. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, bildiyiniz kimi bizim layihə çərçivəsində həm də müxtəlif QHT rəhbərləri və ekspertlər də iştirak edirdi və QHT-lərin də əksəriyyəti məzun olmuş və xarici təhsil almış təşkilatlar idi və bu QHT-lərdən tanınmışı EYA, Amerika Məzunlar Cəmiyyətidir. Onun bu nümayəndəsini mən təqdim etmək istəyirəm, Rövşən bəyi. Və özü də Amerikada təhsil almış bir məzun kimi fikrini bildirsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Əvvəla Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fonduna və Azərbaycan Gənclər Alyansına öz təşəkkürümü bildirirəm ki, belə bir layihə icra eləyib. Çox sağ olun. Mən xüsusilə vurğulamaq istəyirəm seçim məsələsini. Biraz tarixə ekskursiya eləsək, Platon və Aristotelin çoxlu çəkişmələri olub ki, hansı ki insanlar elə seçimlər var ki, o bir cəmiyyəti məhv edə bilər, amma elə seçimlər var ki, o cəmiyyəti çox yüksək bir səviyyəyə qaldıra bilər. Və əsas önəmli olan budur ki, yəni burada bir iradə olmalıdır. Yəni bugün xaricdə oxumuş gənclər, yəni əgər qeyd olunan kimi elitadırsa, yəni mən hesab eləmirəm ki, onlar elitadır. Yəni elitanı daha çox fəaliyyət göstərən, hansı ki, xaricdə gəlib, bugün nümunə var, Leyla xanım siz özünüz, cəmiyyətə töhfə verir. Yəni biz onları daha çox elita, yəni hansı ki, cəmiyyəti düşünən təbəqə deyə bilərik. Və hansı ki bu iradə olmalıdır ki, bizim seçimlərdə, yəni seçim çox vacibdir bir cəmiyyətin, bir dövlətin və bir fərdin formalaşması üçün. Çünki cəmiyyət seçim etməyəndə artıq o cəmiyyət özünün kimliyini unudur. Mən elə fikirləşirəm və bugün də Azərbaycan gəncliyinin mən seçim etməsinin tərəfdarıyam. Yəni onların hər birisinin özünün seçimi var və bu seçim etməkdə sərbəstdirlər. Bundan əlavə bu könüllülük fəaliyyətlərlə bağlı mən bir neçə məsələləri vurğulamaq istəyirəm.
Xaricdə təhsil alıb gəldikdən sonra kifayət qədər gənclər var ki, ümumiyyətcə, heç bir ictimai və siyasi proseslərə maraqlı deyil. Çox təəssüf ki, kifayət qədər mən özüm Amerika Dövlət Departamenti hesabına Amerikada təhsil almışam. Və bugün cəmiyyət həmin insanlara bir növ, yəni getməmişdən əvvəl müəyyən müsahibələrdə olurlar və vədlər verilir. Mən qayıdandan sonra belə edəcəm, belə edəcəm, belə edəcəm, belə edəcəm. Yəni bunların bu Amerika səfirliyi də hətta bundan bağlı şikayətlər edir ki, bəzi gənclər var ki, gedirlər xaricdə təhsil alıb gəlirlər və onlar ondan sonra onlar yüksək məvazibli bir işlə təmin olunurlar və onlar artıq cəmiyyətlə, yəni özündən sonrakı gələn nəslə yardım eləmir. Yəni Atatürkün çox gözəl bir ifadəsi var ki, vətənə xidmət özünə xidmət deyil, özündən sonra gələn nəslə xidmətdir. Və bu könüllülük prinsipi əsasında, yəni daha çox mən bunun tərəfdarıyam ki, bu tip layihələr təbliğ olunmalıdır ki, insanlar könüllü şəkildə, yəni özlərini bir növ sosiallaşdırsınlar. Hansı ki, bu mənfəət güdülməyən işlər, yəni bir bununla bağlı nəzəriyyə də var Peter Drucker'in ki, bu mənfəət güdməyən təşkilat, qeyri-hökumət təşkilatı nə deməkdir? Yəni, hansı ki, dövlətin verdiyi qərarların icrasına cəmiyyəti hazırlamaq. Məsələn, bugün Azərbaycan Respublikası dövləti və prezidenti qeyd edirsə ki, biz Avropa inteqrasiya edirik və qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti birbaşa fəaliyyətə başlayır və bununla bağlı qrantlar elan olunur ki, cəmiyyət bu prosesə hazırlansın. Yəni, hansı ki, bugün Azərbaycanın böyük bir gələcəyi insanlarda artıq belə bir his yaranıb, belə bir xəyal yaranıb ki, Azərbaycan çox böyük bir gələcək olacaq, çünki insan kapitalı üzərində ciddi qərarlar verilib. Amma bu elə bir şeydir ki, yəni məsələn, regionlar var ki, mən tərəfdarıyam ki, bizim xaricdə təhsil almış gənclər gələcək üçün bu tip layihənin davamlığı mən arzulayıram ki, biz bunu regionlarda da keçirək. Çünki kifayət qədər regionlarda, belə deyək, bizi gözləyən həm yaşlılarımız var ki, onlar fərqli nümunələr görmək istəyirlər və biz o fərqli nümunələri necə ki qərbdən və yaxud da şərqdən öyrənmişik. İnsanlar müxtəlif mədəniyyətlərlə xaricdən qayıdır. Bu normal bir şeydir. Yəni çünki 21-ci əsrdə yaşayırıq və bu sərhədsiz mədəniyyət əsridir. Mən elə fikirləşirəm və insanların hissləri var. Təbii ki mən razıyam ki biz Azərbaycandan olduğumuz üçün heç də xaricdə universitet ev universitet eləməməliyik. Bu konkret olaraq belədir, çünki bu həmin fərdin inkişafı üçün vacibdir. Təkcə o şərt deyil ki, sən gedib orada diaspora aksiyalarında iştirak eləməlisən, bu olmalıdır, olmalı deyil. Yəni onun o qədər sevgisi olmalıdır ki vətənə, o onu könüllü etməlidir. Yəni təkcə şərt deyil orada gedib hansısa siyasi aksiyalarda iştirak etsin. Oranın mədəniyyətinə özünü təqdim eləmək. Yəni, Azərbaycan bir fərdin üzərində daha böyük qələbələr qazanır. Məsələn, Olimpiya oyunlarında. Yəni, bir fərdin qələbəsi bütün bizim bayrağımızın dalğalanması deməkdir. Yəni, bu təhsil sahəsində olur. Mən daha çox tərəfdarıyam ki, yəni, biz xaricdə, belə deyək, universitetdə seçilmişlərdən olaq. Baxmayaraq ki, biz Azərbaycandan getmirik. Çünki kifayət qədər dünyada gənclər arasında böyük rəqabət var. Və biz bu günlər o rəqabətin iştirakçıyıq. Necə ki, dünyanın ən ağıllı oyununda biz şahmatda uğurlar qazanmışıq. Və həmin uğuru biz təhsilin üzərinə kökləməliyik. Təbii ki, bugün Azərbaycanda kifayət qədər şirkətlər yaradılıb, xaricdə təhsil və s. kampaniyalar gedir. Amma bu heç də birmənalı şəkildə uğurlu deyil. Yəni, bunun uğursuz tərəfləri də var. Bunu biz hamımız bilirik. Bununla bağlı da yəqin ki, ümid edirəm ki, Təhsil Nazirliyi kifayət qədər yaxşı işlər görəcək. Çünki yeni nazir yaxşı start verib işlərə. Və bununla da bağlı maraqlı təkliflər edə bilərik. Yəni, mən bildiyim qədərilə Asayif artıq bu işdə fəaldır. Yəni, bu ilk dəfədir ki, Azərbaycanda gənclər dövlət işində, dövlət marağında birbaşa iştirakçı olur. Yəni, çox önəmli faktor. Təbii ki, yəni bunun mən digər nazirliklərə də tövsiyə edirəm. Bundan əlavə, məsələn, bizim çox maraqlı işlərimiz olur. Məsələn, hansı ki, bu günlərim artıq dövlət tərəfindən dəstəklənmiş gənclər fondu yaradılıb və mənim özüm də orada bir layihə icra edirəm. Bu, mənim təhsilim, mənim gələcəyim layihəsidir. Hansı ki, erkən yaşda qızların
belə deyək, ailə həyatı qurmasına, təhrik edilməsinə qarşı bir layihədir. Və bu kimi sosial layihələr, yəni hansı ki, fərdi qrant da hətta müraciət eləmək olur və bu kimi sosial layihələr artıq dövlət tərəfindən şans yaradılıb. Və çox ciddi bir işlərin, çox ciddi bir belə deyək, axının təməlini qoymaq olar. Və mən hətta bizim ətrafımızda olan insanları seçim etməkdə, yəni bunların hamısı da seçimdən irəli gəlir. Yəni, biz seçki vaxtı hətta belə bir kampaniya edə bilərik ki, mən səs verdim, mən səs verdim. Yəni insanlar vacib bilməlidir ki, səs vermək lazımdır. Və təkcə prezident seçkiləri deyil, yəni növbəti bələdiyyə seçkiləri olur, ondan sonra parlament seçkiləri olur. Yəni bu seçkilərdə sadəcə olaraq insanın iştirak etməsi çox vacibdir. Yəni xüsusən regionlarda gənclər seçkiyə getmirlər. Yəni bunun üçün müxtəlif indi namizədlər təbliğat kampaniyaları qururlar və s. amma ümumən seçkiyə getmək, yəni həm sosial şəbəkələrdə artıq 1 milyona yaxın istifadəçi var. Biz bununla bağlı yaxşı bir kampaniya eləyə bilərik və səsimizi çatdıra bilərik. Başqa, yəni mənim demək istədiyim hələ ki bu qədərdir. Müəyyən fikir ayrılıqları yaranarsa mən yaxşı şərhlər vermək istəyərəm. Çox sağ olun, təşəkkür edirəm çox maraqlı şərhinizə görə. Qeyd edim ki, bundan öncəki dərin masamızda bizim gənc millət vəkilimiz Ceylin Osmanlı da bizə qoşulmuşdu və bu məsələlərə öz münasibətini bildirdi. Həm də öz seçki kampaniyasını, bir gənc millət vəkili kimi seçkinin önəmliyinə və eləcə də öz seçki kampaniyasını yazmışdı. Yəni, onun özü də bir gözəl bir bariz nümunədir ki, yəni bir gənc lider olaraq, həm də xaricə təhsil alıb, geri qayıtdıqdan sonra seçkilərdə fəal iştirak elədi və sonda hətta özü də seçki kampaniyası keçirib qalib oldu. Yəni, bu növ fəallıq birbaşa hətta gələcəkdə öz timsalında, öz namizədliyini də irəli sürməyə bir şans yaradacaqdır ki, çünki buna, belə deyək, həm şans yaradılır, həm şərait var, nəyə görə də olmasın. Və nəticə var. Və nəticə var, bəli. Amma indi bizim hazırda, belə deyək, fəal bizim layihə iştirakçımız olan Cahid bəyə söz vermək istəyirəm. Özə Cənubi Koreyada hazır təhsil alır və buyursun, öz fikrini bildirir. Çox sağ ol, Leyla. Mən ilk növbədə Azəri Gənclər Alyansına, Azərbaycan Gənclər Fondunun bu layihələrini çox dərin qiymətləndirirəm. Bunun özü nəinki bu masa arxasında yerləşən 5 nəfərin, bütün Azərbaycan gəncliyinin belə götürək, mənafeyini qoruyan bir layihədir. Bunun özü çox da təqdirə layiqdir. Mən fikrimə başlamazdan əvvəl Salih xanımın oradakı şərhini biraz açılayım. Müsəli xanım dedi ki, oradakı Azərbaycanla kənarda adaptasiya mərhələsində haradasa qopmalar olur. Mən sadəcə bir növ fikrimi bildirmək istəyərdim. O qopmalar əslində yaxşı bir şeydir. Çünki o qopmalar, olan qopmalar o kökçüydən qopmalar deyil. O qopmalar haradasa üst səviyyədən qopmalardır. Bir növ bədən, insan orqanizmindəki fərzinin hücərlər kimi haradasa bir göyərtə əmələ gəlir, sonra hücərlər bərpa olur, göyərtə keçir. Bir növ hücərlərin qopması. Yetər ki, o qopmalar üşeyimdən, kökçüklərdən qopma olmasın. Hər bir Azərbaycanlı gənci Azərbaycandan kənarda, Azərbaycandan kənarda bu istər təhsil alsın, istər öz şəxsi belə götürək biznes üçün orada olsun, istər və yaxud hər hansı bir məqsədlə orada olsun, gənc olmasın, yaşlısı olsun, bir Azərbaycanlı öz ölkəsindən kənarda əgər fəaliyyət göstərirsə, hər zaman bilməlidir ki, o olduğu məmləkətdə, çünki biz sayımız azıq. Biz belə götürək, Azərbaycan Respublikasında 8-9 milyonuq biz. Digər millətlərlə biz say baxımından müqayisəyə artıq... Dünyada 40 milyon Azərbaycan. Dünyada 40 milyon respublik olaraq. Yəni biz çıxanda Azərbaycandan kənara çıxanda avtomatik bilməliyik ki, bizim öz işimizdən, öz şəxsi mənafiyyəmizdən ən önəmlisi, yəni bizim üçün daha vacib olan bizim imicimizdir, Azərbaycan kənarında imicimizdir. Keçən çıxış bu tədbirlərin birində Qalat Hanımın yadında qalıb, bir bu təkrar demişdim, bunu təkrar edeyim. Mərhum prezidentimiz Heydər Əliyev John Kennedy'nin məzarəsini ziyarət edəndə onun çox gözəl bir sözləri var. Onu dəfələrlə öz çıxışlarında səsləndirmişdi. İngilizcəsi belə idi ki, "Ask not what you did for your country, ask not what your country did for you, but ask what you did for your country." Yəni soruşma ki, xalqın sənin üçün nə edib, soruş ki, sən xalqın üçün nə edirsən. Bunlar qızıl sözlərdir, tarixdə qızıl sözlərdir həqiqətən. Yəni biz hər addımımızda fikirləşməliyik ki, mən bu gün məsəl üçün tutaq ki, nə irəli apardım? Bu gün Azərbaycan, çünki Azərbaycandan kənardayıq biz. Azərbaycançılıq adına nə edirik? Çünki bizi bu dövlət proqramı ilə, dövlət xətti ilə olsun və yaxud SOKAR dövlət neft şirkətinin xətti ilə olsun, Azərbaycandan kənarda təhsil alan gənclərin ümumi bir şüarı var. Yəni prezidentimiz bu proqramı
belə götürək, mövcud elədiyi zaman bir şuar irəli sürür deyib, neft kapitalını, yəni qara qızıl kapitalını insan kapitalına çeviririk. Sözümüzə bir qüvvət. Bəli, yəni biz hal-hazırda belə götürək, yəni biz gələcəyə bir sərmayəyik. Biz Azərbaycan Prezidentinin, Azərbaycan Ali Baş Komandanının irəli sürdüyü şuar əsasında, yəni o neft kapitalından gələn dəyəri bizim üstümüzə qoyub, bizi gələcəyə bir sərmayə kimi aparırlar. Çünki gələcək bizim əlimizdədir. Gələcək biz gənclərin fikir ortaqlığı, biz gənclərin belə götürək layihə ortaqlığı və s. bunların belə götürək vəhdətindən əmələ gələcək bir gələcək olacaq. Əmələ gələcək bir gələcək. Ona görə nə demək istəyərdim? Sadəcə, yəni mən özüm də Cənubi Koreyada uzun illərdir ki, həm təhsil alıram, həm orada belə götürək bir çox diaspora təşkilatlarındayam. Yəni orada da hətta belə xırda bir hələlik Ədliyyə Nazirliyinin təsdiqini tapmayıb, amma inşallah onu da çalışacaq ki, nail olaq buna. AAA, bu sadəcə Azərbaycan Association in Asia, belə bir təşkilat qurmuşum orada. Yəni, bura daxildir Çin, bura daxildir Yaponiya, Koreya, Singapur və s. ətraf ölkələrdə təhsil alan Azərbaycanlılar. Yəni, belə götürək, o tərəfdə biz baxdıq ki, təşkilatlama biraz zəifdir. O tərəf olaraq, yəni biraz uzaq Şərqi Asiya olaraq təşkilatlanma zəifdir deyil. Biz orada belə bir təşkilat qurduq. Yəni, amma məqsəd, amal eynidir. Azərbaycan gəncliyinə, Azərbaycanın mənafiyinə, Azərbaycanın milli ornamentləri, milli dəyərlərini qorumaq. Harada olursa olaq, hansı təşkilat olursa olaq, əsas o amalımız, məqsədimiz bir olsun. Zamanı yeri gələndə bir yumruq altında, yəni belə götürək, cəmləməyi bacaraq. Bizim də məqsədimiz budur, inşallah da ki, zaman gələr, gün gələr, biz mövcud reputasiyamızdan daha yüksək reputasiyalarla dünyada öz yerimizi taparıq. Yəni, bizi tanımayanlar da tanıyarlar, tanıyanlar daha yaxşı tanıyanlar və bunlar hamısı da biz gəncliyin əlindədir. Ona görə bütün yük bizim üstümüzə düşür burada. Biz də bir gənclik olaraq hər baxımdan, yəni istər təhsilimizdə, az öncə qeyd etdiyim kimi istər təhsilimizdə, istər hər bir davranışımızda fikirləşməliyik ki, bizə baxan, sadəcə bizi bir fərd kimi yox, bir ölkə nümayəndəsi kimi baxır bizə. Ona görə də hər bir kəsə arzulayıram ki, öz şəxsi işlərindəki uğurlarının əlavə bir növ dövlətçilik, dövlət mənafiələrini də qorumaq, Azərbaycanın milli dəyərlərini də qorumaq naminə hər zaman çalışsın və əminəm ki, buna çalışırsınız. İnşallah daha özəl zirvələrdə olaq. Əslində, Yolaq Həmin Kəsəvisindən bayaqdan bir məsələyi də toxunmaq istəyirəm. Bayaqdan gənclərimizin hər biri vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı məsələlər toxundu. Təbii ki, bu çox vacib və önəmli bir məsələdir. Və xüsusən də onu qeyd eləmək istəyərim ki, vətəndaş cəmiyyəti institutları seçki prosesini ümumilikdə nəzarət etməklə və orada seçki subyektlərini, seçki belə deyək, orada mühiti və seçki rəqabətliyi haqqında monitorinq aparmaqla və həminki dolğun real hesabatlar hazırlayaraq beynəlxalq təşkilatlara, ictimaiyyətə çatdırmaqla bu qərəzli belə deyim, mövqelərin qarşısını almağa müvəffəq ola bilər. Və bilirsiniz ki, beynəlxalq təşkilatlar, bəzi beynəlxalq təşkilatlar Azərbaycana qarşı davamlı olaraq qərəzli mövqeydə dayanıblar. İkili standartlardan çıxış edirlər. Bunu biz həm insan hüquqları ilə bağlı olan açıqlamalarda, hesabatlarda görə bilərik. Eyni ilə biz bunu ümumilli problemimiz olan Dağlıq Qarabağ məsələsinin həlli ilə bağlı görə bilərik və dolayısıyla bu problemləri aradan qaldırması üçün vətəndaş cəmiyyətinin də tərkibini təşkil edən gənclərin üzərinə böyük bir məsuliyyət düşür. Və gənclər bayaqları fikir ayrılığı yarandı. Mən deyərdim ki, gəncə xaricdə təhsil alan Azərbaycan gəncləri müasir Azərbaycan gəncinin düşünən beyinləridir. Bu barədə yəqin ki, dolğun bir fikir olardı. Çünki məhz xaricdə təhsil alan gənclər regionlarda yaşayan gənclərimizə və eləcə də məcburi köçkünlərimiz olan gənclərimizə təbliğat kampaniyalarını həyata keçirməlidir. Sizlər gətirməlisiniz onları, müəyyən təbliğat təşviqat kampaniyalarında iştirak etməyə cəlb etməlisiniz və beləliklə, bayaqlarda qeyd olundu, həminki gənc önəmli də ictimai siyasi həyatda fəallıq göstərsin və o təbliğatı hansı formada? Dediniz ki, gəncimizin hər hansısa biri gedir olimpiadada qələbə əldə edir və bayrağımızı yüksəklərə qaldırır. Əslində, bunun özü də bir təbliğatdır. Təbii ki. Bu, Azərbaycanlı öz simasında bacardığı bir peşənin üzərində özünü və ölkəsini təbliğ edir. Sadəcə olaraq, o qopmalar da yetər ki, o üzdən olsun və kökündən olmasa, onun üçün gənclik mütləq belə deyək, milli mənəvi dəyərlərini qorumalıdır və vətənpərvərlik gəncin təbii ki, öz içində olacaq. Sadəcə olaraq, biz unutmalı deyilik ki,
mən özüm də gənc olduğuma görə mən həmişə onu da özümə aşılayıram ki, gənc əgər ölkənin hüdudlarından kənara çıxırsa, o artıq hər hansısa bir ad və soyadı daşıyan şəxs deyil. O sadəcə olaraq Azərbaycandır. Tamamilə doğrudur. Mən də əlavələr bildirmək istəyirəm Səlih xanım fikirlərinə. Bayaq qeyd etdiyi kimi Nəcibə xanım, biz hər birimiz xaricə təhsil alarkən biz bilavasitə Azərbaycan mədəni səfirləri sayılırıq. Çünki bunu xüsusilə xaricə təhsil alan gənclərimə özümü tutub demək istəyirəm ki, siz orada olanda xaricə təhsil alarkən bütün öz şəxsi düşüncələrinizi tamamilə qoyursunuz bir qırağa, bir dənə düşüncə olur, o da olur milli mənafə, milli maraqlar. Azərbaycan naminə, hətta təhsil alanda da Azərbaycan naminə birinci almaq. Çünki sənin yanında olacaq sənin düşmənlərin, sənin yanında olacaq sənin dostların, səndən rəqib ölkələr və səndən güclü ölkələr. Sən eyni anda həm Azərbaycan imicini bir növ orada doğruldursan, söhbət gedir. Bizim təhsil alan gənclərimizin çoxu, eləcə də xarici təqaüd proqramlarının çərçivəsində dünyanın ən yüksək universitetləri, Harvard'da, Georgetown'da, Amerika'da, John Hopkins'da, Stanford'da, İngiltərədə, UCL'də, Oxford'da, Cambridge, bunlar artıq adıyla tanınmış böyük təhsil ocaqlardır. Bu təhsil ocaqlarına rəqabətə girmək və mən hər birinə ilk öncə elmdə birinci olmağı arzulayıram. Çünki bunun artıq özü də sözünü deyir ki, sən elmdə birincisən və sən yaxşı oxuyursan. Və istər-istəməz stereotipləri qırır. İkinci məsələ isə əlbəttə ki, milli maraqların qorunmasıdır və bunun ilk öncə mən onu vurğulayım, Dağlı Qarabağ məsələsi durur. Yəni, İmtahanı nə qədər çox olmasından asılı olmayaraq, təhsilin nə qədər çətin olmasından asılı olmayaraq mütləq vaxt tapmalıdır. 20 yanvarla bağlı bir tədbirin keçirilməsi bizim müstəqilimizlə doldu o bugündür. İkincisi mütləq vaxt tapmalıdır. Xocalı sol qurumla bağlı bütün aksiyalara qoşulmağa, istər Asayifin aksiyaları olsun, istər özünün keçirdiyi aksiyalar. Yetər ki, bir addım da olsa özü öz vətəni üçün, dövləti üçün bir tövbə versin. Və üçüncü məsələ mütləq şəkildə siyasi proseslərdən kənarda qalmamaq məsələsidir. Çünki Azərbaycan özü indi inkişaf edir. Azərbaycanın intiba dövründə biz yaşayırıq. 20 il ərzində bizim əldə etdiyimiz nailiyyətlər Azərbaycan dövlətinin çox təqdirə layiqdir və bu əlbəttə ki, rəqib ölkəsində, regionda böyük maraqla qarşılansa da, eləcə də bəyədək böyük paxıllıq hissi də qarşılanır, əsusən olsun ki, və qısqancılıqla. Və bu özü də təqdirə layiqdir və təbii ki, cənab prezidentimiz özü gəncdir və bu baxımından o gənc və enerjili və təhsili olduğu üçün təhsilli gənclərə xüsusi önəm verir, onu dəstəkləyir. Belə bir şəraitin olduğu zamanda, yəni düşünün, xarici təhsil üçün bütün şərait açıqdır. Sən sadəcə olaraq təhsili və yaxşı başa çatdırmalısan buradakı universitetlərdə. Ondan sonra müraciət etməlisən təhsil müəssisələrinə. Oradan qəbul olunduqdan sonra təhsil nazirinə və yaxud da müvafiq qaydada dövlət neft şirkətinə və heç bir problem olmaz, şəffaf şəkildə öz təqaüdünü alırsan, təhsili başa çatdırırsan yüksək səviyyədə və geri qayıdırsan. Bəzi şərtlərdə geri qayıtmayıb, orada da qalmaq olar. Hər iki halda Azərbaycanlığı təmsil edirsən, bunu unutmamaq olmaz və bu proseslərdə də istər-istəməz seçki məsələsi çox önəmlidir. Bayaq siz qeyd etdiyiniz kimi, seçki bir seçimdir və hər birimizin həyatında seçim çox önəmlidir. Sən istər təhsilini seçirsən, istər sonra həyatını pillələrində düzgün seçimlər eləməlisən və söhbət gedirsə sənin dövlətinin gələcəyindən, onun bütün seçki proseslərində, istər prezident seçkilərində, istər bələdiyyə və digər ictimai proseslik seçkilərdə fəal iştirak etmək lazımdır. Bu bizim üzərimizə düşən borcdur və qarşıdan gələn prezident seçkilərində hər birini fəal olmağa çağırıram. Mən düşünürəm, bu layihə az da olsa öz tövbəsini deyirdi, amma mütləq şəkildə bu layihə davam olunmalı. Bu cür layihələr bizim gənclər arasında həm regionlarda aşılanmalıdır. Yəni, Asayif nümayəndələrə tərəfindən regionda işlər aparılmalı. Çünki onlar hərəsi öz regionu, məsələn, siz indi qayıdırsınız Cənubi Koreya. Siz orada öz diaspora üzvləri ilə, oradakı Azərbaycanlılarla əlaqə qurub seçkilərdə onları təkan və siz fəal iştirak edin. Bu artıq öz tövbəsini vermiş olacaqdır. Yəni, bu cür fəaliyyətlə Azərbaycan düzgün seçim eləməlidir. Çünki bizim indi yanılma zamanımız deyil. Biz daim irəli getməliyik və inkişafımız davam etməlidir. Və mən əminəm ki, gənclərimiz düzgün seçimi kimin edəcəyini də bilirlər. Əlavə şərt, mənim kiçik bir əlavəm olacaq. Qarşıdan gələn prezident seçkiləri gənclərin seçkiləri kimi seçilənə bilər. Çünki seçkilərin əksəri səbəbisi 19-30 arasında olan gənclərdir. Odur ki, öz fəallığınızı göstərin və düzgün seçiminizi edin. Bir şey də əlavə eləmək istəyirəm. Mən xaricdə təhsillə bağlı bir-iki məqama xüsusi qeyd etmək istərdim.
Düzdür, hər bir gənc xaricdə təhsil son dövrlərdə yaranmış bir tendensiya, hansı ki, mən bunu çox mənfi qarşılayıram və istərdim ki, bu tendensiya aradan qalxsın. Bugün xaricdə təhsil alan, xüsusən dövlət proqramına müraciət edən gənclərimizə sual verilən zaman sən nə üçün xaricdə təhsil almağa üst tutursan, nə üçün xaricdə təhsil sənin üçün vacibdir? Səmimiyyətimlə deyirəm ki, əksəriyyətin cavabı mən Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq, Azərbaycan problemlərini dünyaya çatdırmaqdır. Azərbaycanı daha da üzr istəyirəm, daha da layiqli xaricdə təmsil etməkdir. Bu çox yanlış fikirdir. Mən çox istərdim ki, xaricə gedən hər bir tələbəmiz ilk öncə dərk eləsin ki, o təhsil arxasınca gedir. Çünki biraz öncə də qeyd olunduğu kimi, təhsildə qazandığımız hər bir uğur onun Azərbaycan üçün edə biləcəyi ən böyük yaxşılıqdır, ən gözəl uğurdur. Baxın, olimpiyadadan söz açıldı, universitetlərin özünün hər il təqaüd proqramı olur və yaxud da ki, hər il semestrin axırında qiymətləndirmə cədvəli olur. Əgər həmin qiymətləndirmə cədvəlinin sonunda bir fakültənin xarici tələbə arasında gedən sorğuya görə ən yaxşısı seçilən tələbə azərbaycanlıdırsa və həmin ölkələr siyahidə Azərbaycanın adı birinci gəlirsə və ətrafımızda olan digər ölkələri biz qarşılayırıqsa, eləcə digər ölkələri qarşılayırıqsa, hansı ki, bugünlərə Azərbaycana paxıllıq edirlər, Azərbaycan inkişafını istəmirlər, həmin ölkələri biz qarşılamaqla onlara ən yaxşı cavabı vermiş olaraq və digər ölkələrin nümayəndələri də həmin Azərbaycan bayrağını, Azərbaycan adını orada görməklə artıq Azərbaycan haqqında müsbət bir fikir formalaşır ki, bəli, bugünlərə Azərbaycanın çox savadlı və bizdən də artıq savada malik olan gənclik yetişir. Bu, birinci məqamı istəyirdim qeyd edəm. İkinci isə Azərbaycan regionlarında olan problemlər. Bəli, bugün bu problemlər qalmaqdadır, lakin regionlarla bağlı Cənab Prezidentimizin fərmanları vardır. Eyni zamanda gənclər siyasətinin tərkibi olaraq bugün regionlarda gənclər evinin tikilməsi, gənclərlə bağlı sosial layihələrin həyata keçirilməsi düşünürəm ki, son dövrlərdə atılmış müsbət addımlardandır və bu iki dövlət proqramında iştirak edən gənclərin əksəriyyətinin, böyük əksəriyyətinin region gənclərinin olması və bu region gənclərinin xüsusi xaricə getmələri üçün xüsusi şəraitin yaradılması da müsbət hal kimi qiymətləndirir. Çox sağ olun. Siz söz demək istəyirdiniz. Buyur. Əlavə edin, istəyirdim bunu. Yəni, sən seç, sən fəal ol, sən də fəal ol. Bu şüarımıza gəlmək istəyirdim, biraz yayındıq. Yəni, əgər sabah, bürsü gün və yaxud hər hansı bir gün biz nə isə tələb eləmək istəyiriksə, nə isə tələb eləmək fikrinə düşəcəksə və yaxud hər hansı bir şey təklif eləyə biliriz, yəni ona nail olmaq istəyəcəksə, biz gələk bugün seçməliyik. Biz deyəndə, yəni birinci şəxsin cəmi, hər birimiz. Bura daxildir, burada oturan, bu masa arxasında yerləşən hər bir kəs və bütün Azərbaycan gəncliyi, eləcə də hamı. Və ondan əlavə də, bizim Cənab Prezidentin bir gözəl sözü var idi, mən az öncə unutdum onu deməyə. Bir dəfə çıxışlarında demişdi ki, şərt deyil ki, Azərbaycanın, bu ən çox da bu həsr olunurdu Azərbaycandan kənarda xaricə təhsil alan gənclərə, şərt deyil ki, yəni orada məzun olub, diplom alıb durub gələsiz bura. Yəni, bir növ parafraz eləsək onun cümləsində belə çıxırdı ki, yəni şərt deyil ki, elm yönündə belə götürək, fəhlə kimi qaydasız. Yəni, biz sizi məcbur eləmirik, getdiniz məsəl üçün, bakalavrı oxuduz, bitirdi, təhsilinizi aldı, çıxın, gəlin. Məqsəd nə isə yeniliyə nail olub, hansısa bir oradakı bir innovativ, hər hansı bir yeniliyə nail olub, onu tam mənimsəyib, onu Azərbaycana gətirməkdir. Yəni, mən getdim xaricə, oxudum, çıxdım, gəldim, mən qayıtmışam, xaricə təhsil alan gənclər, düşünən beynəm bu səhv bir analizdir. Yəni, nə isə nail olub, ola bilər kimsə xaricə təhsil müddəti digərindən az olub, amma onun mənimsədiyi və Azərbaycana gətirə biləcəyi hər hansı bir təcrübə bizim üçün xeyirlidirsə, o gənc bizim üçün daha xeyirlidir. Nəinki gedib ömrünü həsr edib, bəli, nəticə, səbəb-nəticə əlaqəsi. Bəli, ona görə hər birimizə vətənə, millətə layiqlı olmaq təminası ilə belə bir arzularla mümkün istəyirəm. Teşəkkürlər. Nəşən, siz demək istəyirəm. Qaydaq yenə seçməyəm. Sadəcə olaraq, yəni bir neçə nüansı da vurgulamaq istəyirəm ki, bir, biz yəni, vətəndaş olaraq, yəni, təhsilli, təhsilsiz, bu heç də şərt deyil, vətəndaş olaraq nə istəyirik və həqiqətən də yəni, biz bu cəmiyyətin, bu dövlətin, bu ölkənin gələcəyini görmək istəyiriksə və bunun bizdən asılı olduğunu özümüzə sübut eləmək istəyiriksə, biz seçkiyə getməliyik.
biz səs verməliyik, biz seçim eləməliyik. Hansı ki o seçim yəni bizim özümüzü ən gözəl ifadəmizdir, yəni özünü ifadədir. Bu yəni ən böyük söz azadlığı insanın seçim etməsidir. Və burada vurğulandı təkcə xaricdə təhsil alan gənclər deyil. Həmçinin Azərbaycanda artıq universitetlər var ki, kifayət qədər xaricdəki universitetlərlə hətta rəqabətdə qalib gələcək universitetlərin. Mən belə mənim subyektiv fikrimdir. Və hansı ki Azərbaycanda da fəaliyyət göstərən bu universitetlərin tələbələrinə hansısa formatda biz bir təbliğat mexanizmi fikirləşməliyik ki, onlar seçkidə iştirak üçün özünün vacibliyini, yəni özünün hətta ailəsinin vacibliyini bilsinlər və onlar seçki üçün universitetdə, yəni artıq bəzi universitetlərimiz var ki, orada tələbələrin gənclər təşkilatının sədrləri, dekanlar hətta seçki yolu ilə seçilir. Yəni bu artıq bu proses başlayıb. Sadəcə olaraq bizim əsas öz üzərimizə düşən vəzifə odur ki, biz bu prosesi daha çox sürətləndiririk. Çünki dünya inkişaf eləyir və katalizatorluq eləmir. Yəni və qərbə inteqrasiya eləyirik və biz istəsək də istəməsək də bəzi mədəniyyətlər, yəni bizim mədəniyyətlə artıq qovuşubdur. Yəni biz bunu imtina edə bilmərik. Globallaşma qabağına təbii ki, qarşısında almaq qeyri mümkündür. Təbii ki, yəni bu təbii prosesdir. Yəni artıq Azərbaycanlı gənc var ki, xarici bir gənclə ailə həyatı qurur. Yəni bu normal bir şeydir. Çünki 20-ci əsr artıq elm əsridir. Təbii ki, bizim problemimiz var. Yəni hansı ki diasporada ən çox vurğulanan problem budur ki, bu Qarabağ problemidir. Mən özüm həmin işğal olunmuş torpaqdanam. Və bu gün də mən oyuna gedəcəm Qarabağın oyununa və hətta bütün gənclərə mən səsləyirəm ki, bunun özü də böyük bir seçimdir və biz öz səsimizi orada prezident seçkilərində biz səs veririk, orada isə səsimizi çıxardırıq. Yəni bu özünü ifadədir və bu çox vacibdir ki, gənclər arasında belə enerji olan bir proseslər olsun. Və hansı ki ayın 9 oktyabrda da mən bütün gəncləri prezident seçkilərində fəal iştirak eləməyə çağırıram. Bu qədər. Təşəkkür edirəm. Əlavə şərh yoxdursa mən fikrimi bildirim və bizi yekunlaşdıraq. Çox sağ olun hər biriniz iştirak etdiyiniz üçün. Çox maraqlı və dəyərli müzakirələr məyəqən ki, səslənildi və hər kəs öz fikrini bildirdi. Və mən səmin edirəm ki, bizim layihə çərçivəsinizdə onlarla bu cür gənclər var idi ki, çox maraqlı fikirləri var idi. Əfsuslar olsun ki, şərait ona imkan vermədi, onlar bugün burada iştirak etsin. Amma yenə də mən öz adımdan və cədə bizim gənclərimiz adından təşəkkür edirəm. Başda can prezidentimiz olmaqla ki, bu cür şəraitlər yanır və bu cür müəssisələr yanır. Cədə Gənclər Fondunun rəhbərliyi Fərhad Mənim başda olmaqla nümayəndələrinə ki, çox sağ olsun bu cür layihələri dəstəkləyirlər. Və gələcəkdə də bu cür layihələrin davamlı olmasına və digər mən eləcə də səsləyirdim bizim iştirakçılara ki, onlara müraciət etsinlər, hətta bunun davamından bağlı işlər görsünlər, çağırıram. Və bundan əlavə onu qeyd etmək istəyirəm ki, mən bir az da olsa, öz necə deyərlər, qarşımıza qoyduğumuz məqsədi bir az da olsa nail ola bildiksə, bu artıq özü böyük bir nəticədir. Ancaq bununla qətiyyən kifayətlənməməliyik. Hər birimiz xaricdə oxuyan gənclərimiz, xaricdə diasporamızla, buradakı gənclərimiz öz iş yerlərində, öz ailələrində, cəmiyyətə tutduğu o nüfuzdan istifadə edərək hər birimiz seçkilərdə fəal olmağa təşviq etməliyik. Çünki mənə gəlir ki, gənc bizim bütün cəmiyyətlərin avanqard və təkan verici bir hissəsidir. O təkan verici hissədir ki, hətta evdə də bəzən sözlərimizlə belə deyək, razılaşmasalar da valideynlərimiz, amma istəyirsəniz bizi dinləyirlər. Və bizi dinlədikləri üçün öz fikirlərinizi çalışın, bildirin, azad fikirlərinizi bildirin və düzgün qərar verməkdə, necə deyək, israrlı olun və ətrafınıza da təsir edin. Və mən sonda onu demək istəyirəm ki, hər birinə seçkilərdə fəal olun və xüsusən də düzgün seçim edin, Azərbaycan gələcəyi naminə, inkişafı naminə doğru seçim edin hər biriniz və hər bir Azərbaycanlının, mən Azərbaycanla fəxr edirəm sözünü, buna layiqli şəkildə deyin. Yəni, sadəcə olaraq, söz olaraq yox, ona layiq olub Azərbaycanla fəxr edin. Təşəkkür edirəm, çox sağ olun. Biz təşəkkür edirik. Sağ olun, çox sağ olun.